Salam qızlar, necəsiz? Layles Live kanalına xoş gəlmisiniz. Deməli, bugünkü videoda gördüyünüz kimi biz marketə gəlmişik baldızımla və alış-veriş eləmək istəyirdik. Deməli, burada lobiyadır. 4 manat 89 qəpiyyədir. Təzə lobiya çıxıb. Kim bilmirsə ya görməyib hələ, yəni ala bilərsiniz. Qəşəng dadlıdır. Bu deməli pomidordur burada. Yəni 1 manat 89 qəpiyyədir. Bir neçə desən cür olur orada. O birisini desən çəkməmişəm. Burada qəşəng endirimlər olur. Bu möcüzə marketdir. Sərxam, əvvəl Sərxam idi, indi möcüzədir. Kök gördüyünüz kimi 49 qəpiydir. Xiyar 1 manat 19 qəpiy. Başqa bu tikansızdır. Orada tikanlıdır. Xiyar olur. Çox dadlıdır, qəşəng. Qəşəng gördüyünüz kimi qiymətlərdir. Çox adam həmişə burada olur. Və elə bir Basimo bazar kimidir. Yəni ya da başqa hansısa bazar olsun. Yəni heç ehtiyac yoxdur getməyə. Biz məsəl üçün nəsə lazım olanda hər dəfə yəni bazarlara yəni getmirik də. Bazara bir də gəlirik ancaq marketə bura və rahat yəni tərəvəzdir, olsun, meyvədir. Yəni rahat ala bilirsən. Yəni yay olanda vəbşə gözəl olur. Yəni bütün qiymətlər, yəni meyvədir, tərəvəzdir. Yəni məsəl üçün keçən il mən getmişəm möcüzə marketə və hardasa bir 6 manatlıq o qədər tərəvəz meyvə almışam. Güc balanı yəni evə gətirdim. Çox yəni rahat, gözəl çeşid olur və qiymətlər də münasibdir. Burada deməli mən gördüyünüz kimi sizin üçün çəkmişəm endirimlər. Yəni burada da pendirlərdə çox qəşəng endirimlər olur. Pendirin başqa burada deməli baldızım öz uşağına qəşəng abur-cubur da almışdı gördüyünüz kimi. Yəni xoşlayır uşaq məktəbə də götürür. Mən hər dəfə almıram əslində çünki hərdən çünki uşaq da görür, istəyir. Əlbəttə ki, baldızım yəni həmişə yəni verir öz oğluna da və mənimkinə də. Çünki mənimki nə görsə hər şey istəyir, deyir ki, mən də istəyirəm. Bilmirəm sizinki də elədir yoxsa yox. Zəhmət olmasın deyərdiniz. Burada deməli biz krevetkadır və balıqdır. İkisini də almışıq. Çox qəşəngdir. Tilapiya balığı idi o birisi. Yağsızdır, qəşəng. Burada krevetkadır gördüyünüz kimi. Langustin də deyirlər ona. Korolevski krevetkadır. Bu dəfə funçoz eləmişik. Qəşəng dadlıydı. Almışdıq baldızımla. Burada isə qızlar datski sasikadır, bir də maloçni. Mən sizə deyim ki, əgər istəyirsinizsə bu maloçni çox dadlıdır, amma datski heç dadlı deyil. Heç xoşuma gəlməmişdi. Gördüyünüz kimi besvinina yazılıb o maloçni olan yaşıl rəngdə. Yəni pi yoxdur orada, donuz pi ya da yəni donuz əti yoxdur. Burada da endirimdədir. Bu villa olan pendiri biz Ram mağazini alırıq. Amma orada elə bir 2 manat 60 qəpiydir. Hardasa bir 15 qəpiy fərq var. Belə baxında çox da böyük fərq yoxdur. Amma əvvəllər 2 manat olanda burada hardasa 2 manat 40 qəpiydi, 60 qəpiydi. Yəni böyük bir fərq var idi. Ona görə biz ancaq İran mağazini almışdıq. Bu isə Almeida tvarojni pendirdir. Çox qəşəng dadlıdır. Almışdım ondan. Yəni kim xoşlayırsa belə bir pendirlər yəni ala bilər, tövsiyə edirəm. 4 manat, indi 5 qəpiydir, endirimdədir. Qəşəng pendirdir. Burada isə bu pendir isə 4 manat neçə qəpiydir deyəsən. Bu Hoxland deməli pendiri qızlar. Gördüyünüz kimi 5 manatdır balaca, böyüyü də hardasa 8-9 paçti manatdır. Əvvəllər balacası hardasa 2 manat neçə qəpiydi, böyüyü 3 manat, maksimum 4 manata qədər idi. Amma indi isə heç ala da bilmir insan. Bu pendirlər də endirimdədir. Çanaq pendirdir. Atenadır. Çanaq deyil, Atena pendirdə endirimdədir. Bütün pendirlər Atenanın endirimdədir. Çanaq pendir balacaydı ancaq endirimdə 5 manat 84 qəpiydi. Gördüyünüz kimi böyük isə endirimdə deyildi.
Belə çox qəşəng pendirdir o da. Kim istifadə eləməmişsə ala bilər. Bu Belarusiya smetandır. Belaus yazılır. Vəbşə Belarusiya smetanlarıdır ya da hansısa başqa bir məhsullar çox qəşəng dadlıdır, keyfiyyətlidir. Yəni hər smetan mən almıram, ramaşka məsəl üçün almıram, amma bunu sizə tövsiyə edirəm. Çox dadlıdır. Ondan həmişə alırıq. Bir də qəlyan altı olur. Sardelka. O indi indirimdə 12 manat 40 qəpikdir. Mən sosika alacağım uşaqlara. Burada soba da var, amma endirimdə deyil. Endirimdə demək olar ki, ən yaxşısı olan budur. Belə də var. Mangal üstü nəsə görmürəm. Deyəsən gətirmirlər bura. Amma mangal üstü xoşlanmıram mən. Kral firmasının biçini aldıq. Endirimdə idi. 7 manat 53 qəpiyə. Bu qədər. Diyetadayıq, ona görə biçina yeyirik. Hardasa bir 4 manatlıq belə verin də bir. Nə bilim 10 dənə nə qədərdir. Hə, elə bu qədər bəsdir. 8 dənə? Hə, bəli. Bir də 2 dənə də qoyumsa. Bu qədər götürdüm. Amma ehtiyacım Kızlar, xoşlayırsınız siz sırok koробkadı aldım. 88 qəpikdir. Deməli qızlar, burada da gördüyünüz kimi endirimlərdir. Sizin üçün yəni çəkdim. Düyülər də endirimdədir. Sonra belə bir salfetka aldıq. Bizdə salfetka uçur. Elə bir yeyirik onu. Sizdə də belədir, yoxsa yox deyə bilərsiniz. Burada deməli sport piçeni aldım. Mən bilmirəm də, mən çox təəccübləndim. Yəni görəndə ki, sport piçenyada palma yağı var. Mən bilmirəm niyə və kimə lazımdır palma yağı, yəni sport piçenyada. Yəni mən də xoşlayıram. Uşaqlar da yeyir, belə olur. Nə bilim, hər şeyində palma yağındadır. Deməli burada özümə biraz afsiyan piçeni aldım. Südlə xoşlayıram. Dadlıdır. Kim problem eləməyibsə, yəni yeyə bilər. Tokdur uşaqlara. Vəsə. Başqa heç bir şey yox. Mən də balaca. Yaxşı dərman almıyor buna görə. Səsi Burada gördüyünüz kimi qızlar, biz başqa mağazin gəlmişik, Bazar Store-a. Çünki bir neçə də məhsul dedik ki, burada alaq, yəni oradan hamısını yəni yükləməyib özümüzü. Burada da endirimlərdir, deməli konfetlərə. Amma biz konfet yemirik, almırıq. Çünki diyetadayıq. Deməli burada qreçki yoğurt mil aldı. Çünki möcüzədə yox idi. Çox dadlıdır, qəşəngdir. Kim yəni yeməyibsə, yəni ala bilər. Burada da milladır, 59 qəpiyədir. Endirimdədir. Mən çox şaftalı xoşlayıram. Çiyələk də o qədər yox, amma gilə meyvə dahadır. Yəni yemirəm, xoşumuza gəlmir deyə biləm. Bu Mimidi var və Milla. Yəni fərqi nədir görəsən qızlar? Yəni nəsə heç bir fərq mən görmürəm. Deyəsən Mimidə orada elə bir balaca, burada da yoğurtum düşüb. Deyəsən Mimidə orada balaca qırıltılar, elə bir meyvə qırıltıları olmur. Baldızım belə yoğurtlar alıb olduğuna. Burada da sasikalar endirimdədir.
qəlyanaltı və burada başqa sasikalar da endirimdə olur. Amma biz həmişə kral qəlyanaltı alırıq. Bir də baldızım belə olur ki, alır manqal üstü. Mən manqal üstü heç sevmirəm əslində. Belə burada paraşoklar da gişi endirimdə idi. Ariel'dir, Persil'dir, yəni endirimdədir. 4 kilo və 5 kiloluqdur. Burada amma 5 kiloluq endirimdə, yəni görməmişəm mən nəsə qiymətli, amma 4 kiloluq qiyməti 12 manat neçə qəpik idi deyəsən burada. Siz qızlar hansı mağazini xoşdursunuz getməyi? Mən əslində tam store-da xoşduram. Prosta bizdən uzaqda, hər dəfə yenə gedə bilmirik. Amma belə möcüzə də çox gözəl marketdir. Bir də bazar store, çox vaxt bazar store gedirik biz. Bir də möcüzəyə. Megastore da yəni normaldır. Belə hərdən də Megastore da gedirik. İndirimdədir. Qəşəng indirimdədir. 25 adına yuxarı götürsün. Mənim baldızımın nə almışıq? Burada mənim və baldızımın da məhsulları var. Deməli baldızım uşağına belə yoğurtlar aldı 2 dənə. Çekləri sonra göstərəcəm neçəyə nə qədər. Deməli özünə 3 dənə belə Milla qreçeski yoğurt, şaftalı. Deməli çuda, belə yubileyni pеченье. Bundan sonra Barni kraks alır. Bir də belə tvorожный krem cheese alıb. Biz avokado ilə eləyirik, qəşəng olur. Kim istəyirsə resept deyə bilərəm, sonra yazaram resepti sizə. Belə portağal bir dənə alır və döşəti. Biri yumurta 15 dənə mənimdir, biri də onundur. Sonra mən almışam belə gülüm, Bazarstoron firmasıdır, özləri eləyirlər. Badımcan kürüsü, özümə də bir dənə qreçeski yoğurt belə aldım. Bu uşağa aldım 2 dənə, belə 2 dənə də şaftalı Milla. Endirimdədir, 59 qəpik idi deyəsən. Sonra özümə bir dənə belə tvorog 2 dənə daşın aldım. Dietik, sonra belə Milla aldım. Bir manat deyəsən 49 qəpik idi nə qədərdir. Sonra belə smetan Belarus gibi çox dadlıdır, göstərmişdim sizə. Sonra belə kral, onu da göstərmişdim, Vitchinadır. Sonra belə siroklar almışam. Glazirovli siroklardır. 2 dənə belədir, 2 dənə Alyonkadır. Bir dənə də belə Karovkadır, o da dadlıdır. Sonra bir dənə tuk, uşaqlara almışıq. Sonra belə sport pеченье. Sonra sasika. Sasika deməli burada 4 manat 87 qəpiklidir. Sasika yarımkilo. Özümə bir dənə belə su aldım, Suzadım. Bazarstore firmasınındır, 30 qəpikdir. Bir də belə şəkər tozudur. O da kilo 200'dür. 1 manat 78 qəpiklik. Bir də belə endirimdə idi. Papier salfetkaları. Burada deməli kökdür. Kökdür, sonra xiyardır. Xiyar deməli burada 1 manat 19 qəpiklidir. Yox, qiyməti 1 manat 19 qəpikdir, 73 qəpiklidir. Şanlı xiyardır, çox dadlıdır. Sonra burada kartoşkadır almışam. Bu lobyadır qızlar. Təzə lobya çıxıb. Lobya da çıxıb qızlar. Qəşəng dadlıdır. Kim xoşlayır lobya, yumurta ilə, pomidorla. Burada da kökdür. Birini mən almışam, birini də baldızım alıb. Bu kök deməli 34 qəpiklidir. Sonra burada soğandır, təzə soğandır. Bir də təzə sarımsaq çıxıb qızlar. Deməli soğan 29 qəpiklidir. Sarımsaq isə 30 qəpiklik. Çox qızlar, başqa heç bir şey. Bir də belə ovsyanlı pеченье aldım biraz. Elə az qalmışdı prop üçün. Xoşuma gəlir bunlar. Bu nazik idi, ona görə biraz qalmışdı, ona görə aldım. Hamı yəqin alır, ona görə birazca qalıb. Belə qızlar. Bu da bizim bugünkü bu da qızlar bizim bugünkü alış-verişimiz. Bir də burada zəncəfil var idi. Qızlar burada deməli möcüzədə məndə 29-80 qəpik çıxıb. Baldızımda 9 manat 72 qəpik. Normal bir şey də almadı burada. Amma sabırcı bu. Burada deməli Bazarstore. Deməli bu kimindir? Portağal. Bu baldızımındır. 22 manat 29 qəpik portağal. Burada isə bu mənim çəkimdir qızlar. Bu möcüzədə deməli mən bu mənim deyil. Bu kökdür, bibərdir rəngi. Bu baldızımındır. Belə. Bu isə mənim çəkimdir. Bazarstore çəki. Deməli yekun məbləğ 9 manat 83 qəpik edir qızlar. Belə. Qızlar deməli 4 manat 62 qəpik burada tərəvəz aldığım qiymətlərdir möcüzədə. Çox sağ olun videoya baxdığınıza görə. Abunə olub like qoymağı unutmayın qızlar. Hələlik.